Quba xanlığı Telegram kanalı Əhməd Əfəndi Çələbizadənin 1930-cu illərdə yazdığı Quba, dövrün adət və qaydaları kitabından çıxarışları təqdim edir. Beləliklə, Çələbizadə burada Qubada Novruz bayramı günlərindən danışır. Novruz bayramının axşamı cəmaat buğda qovurub həmin buğdadan, yəni qovurğadan özləri ilə birlikdə götürərək qəbristanlığa gedir. Hər şəxs öz ölüsünün qəbrinin üstünə qovurğa tökür. Bunun təbirində xalq belə söyləyir: əvvəlcə bu buğdanın qəbrin üstünə səpilməsi ilə ölünün ruhu şad olur və ruh varislərinə duaçı olur. Həmçinin tökülmüş buğdaları qəbrin üstündən quşlar yedikdə, meyitin Allah yanında əcrinin və dərəcəsinin ali olacağına etiqad edirlər. Novruz bayramında təzə xalat, yəni paltar geyinməyin mütləq lazım olduğu hal-hazırda da kütlə tərəfindən tətbiq olunur. Bu xalatı geyinmək həmin şəxs üçün ilin sonunadək xoşbəxt və ilin mübarək keçməsinin əlaməti hesab edilir. Quba tarixinin və rivayətlərinin izlərini birlikdə görmək üçün izləmədə qalaq.